Allergik övrə nədir və əlamətləri nələrdir? Hansı növlərinə rast gəlinir? Övrə xəstəliyinin ən effektiv müalicəsi hansıdır? HB Güvən Klinikasının allergoloqu Dr. Nigar Təhməzova danışacaq. Çox ehtiyac olmadığı müddətdə plazmaferez metodundan istifadə etməməyə çalışırıq. Çünki bu qanda olan başqa elementləri də xəstələrin dilində desək yulmasına gətirib çıxardır. Ona görə xəstənin əlamətlərinə görə, diaqnostikada əldə etdiyimiz deməli, məlumatlara görə müalicə seçilir. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-9749. Hər vaxtınız xeyir. Bugün səhhətimizdən danışırıq. Veliş Ege Hospitalı Reproduktiv Təbabət Mərkəzinin baş sponsoru ilə baxırsınız. Qonağımız HB Güvən Klinikasının allergoloqu Nigar xanım Təhməzovadır. Doktor, xoş gördük. Salam, xoş gördük. Bugün allergiyadan danışacağıq. Allergik övrənin əlamətləri nədir? Allergik övrə deməli dəridə olan qaşıntılı, qabarıq səpkilər ilə özünü biruzə verən bir xəstəlikdir. Xəstəlik dərinin müxtəlif nahiyələrində olur. Məsələn, allergik reaksiyalar dərinin üz nahiyəsindən tutmuş bütün bölgələrində özünü göstərə bilər. Övrənin səbəbləri müxtəlifdir. Əsas səbəbləri isə qida mənşəli, dərman mənşəli, tozlanmadan, yəni ağacların tozlanmasından da ola bilər. Dərman preparatlarının istifadəsindən sonra şiddətli formada ortaya çıxa bilər. Deməli, müxtəlif insanlarda övrə özünü, belə deyək də, fərqli şəkildə aparır. Elə övrələr var ki, bunlar dirənçli olurlar. Yarandı mı, öz-özünə keçmə ehtimalı olmur. Amma bəzi deməli, xəstələrimizdə övrə səpkilər yaranır bədənin müxtəlif nahiyələrində, 24 saat ərzində çəkilir. Övrənin bir xüsusiyyəti var ki, fərqli dəri xəstəliklərindən, yəni fərqli olaraq, heç bir iz buraxmır. Xəstəlik tam sağaldıqdan sonra dəridə heç bir iz buraxmır və heç bir belə deyək, ləkə və yaxud hər hansı bir əlaməti qalmır. Düzgün müalicə olunarsa, təbii ki, övrədən qurtulmaq mümkündür. Ona görə yəni, bu baxımdan xəstələr də ən çox verilən suallardan biri gələn kimi, doktor, bunun izi qalacaq. Deyirəm ki, yox, yəni, övrə iz buraxmır. Yəni, bunu qeyd eləmək istəyirdim. Doktor, övrədən danışırıq. Ümumiyyətlə, övrənin hansı növləri var? Allergik övrənin bir çox növləri vardır. Bunlardan xolinergik övrəni demək istəyirəm. Hər hansı bir temperatur dəyişikliyindən yaranan övrə növüdür. İstidən soyuğa, soyuqdan istiyə və yaxud isti duşa girəndə, məsələn, bu yaranan bir belə deyək, allergik övrədir. Xəstələrin əsas sözü olur ki, doktor, evdən bayıra çıxan kimi, bir damcı soyuq vuran kimi, yəni külək oldu, biraz soyuq oldu, məndə səpkilər, qaşıntılar yaranır. Eyni zamanda dənizə girəndə bəziləri su ilə əlaqələndirir, amma o temperatur dəyişikliyi ilə məsələn əlaqəlidir. Günəşin altına çıxanda istiyə və soyuğa, belə deyək, isti və soyuğun təsiri. Hər hansı bir efor təsir edən, yəni məsələn qaçanda, pilləkən qalxanda bədən temperaturu qalxır və bununla da ola bilər. Bunun adı xolinergik övrə adlandırılır. Solar övrə növü var, məsələn günəş təsirindən, günəş şüalarının təsirindən. Bu xəstələrə mən çox tövsiyə edərdim ki, ağ geyinsinlər, ağ sarıçqalar geyinsinlər yayda, qoluzun geyinsinlər. Xəstən, çünki belə deyək də, bir yerə təsir etdi mi günəş şüası? Xəstə
bütün bədəninə səpə bilər, belə, dərinin bütün hissələri səpə bilər. Bu o demək deyil ki, hara görür günəşi, ora səpəcək deyə bir şey yoxdur. Ona görə yaxşı olardı ki, ən az günəş uşaqlarına məruz qalsınlar, ən az belə deyək, deməli, geyimin elə seçsinlər ki, ən az hissələr günəş uşaqlarına məruz qalsın. Təbii ki, günəşlənmək istəyən xəstələrimiz müalicə ilə yanaşı deməli, günəşlənə bilərlər və SPF-lərdən istifadə edə bilərlər. Onu da çox yüksək SPF-lər məsləhət görmürəm, toksik təsirinə görə. Bu bir başqa mövzudur. Allergik övrənin başqa bir növlərindən biri də dermoqrafik övrədir ki, bunlar, məsələn, belə deyək, xət-xət. Xəstələr gəlib müraciət edəndə deyirlər ki, doktor, bir dırnağım dəyərsə və yaxud hər hansı bir yerə dəyərsə, o xət boyu deməli, köpəşmələr olur. Hətta xəstələr öz adlarını, qollarını falan yazırlar belə. Çox belə, yəni, enteresan bir şeydir ki, yəni, ancaq onun üstün, hansı təmas varsa orada olur. Deməli, bu ən çox dermoqrafik övrələr qurd invaziyalarında yaranır. Uşaqlarda çox biz onlara rast gəlirik. Basınc övrəsi deyilən bir şey var. Deməli, xəstə hansı yerlərdəki, yəni bədənin hansı yerlərindəki basqıya məruz qalır, alt partarlarının, məsələn, basdığı yerlər, ayaqda çox qalırsa, ayaq altında ola bilər, çox oturursa, deməli, yəni, oturacağı təmas olan yerlərdə daha çox ola bilər. Yəni, basqıya məruz qalan yerlərdə, məsələn, övrənin yaranması, yəni basınc övrəsi deyilən bir şey vardır. Deməli, akvagenik övrə vardır ki, su ilə təmasda, fərq yoxdur temperaturdan, hər hansı bir su ilə təmasdan yaranır. Bu, biraz ağır növüdür. Təbii ki, yəni, su bizdə yəni, həyatımızın bir qaçılmaz bir yeridir. Yəni, bu, suyun içilməsi deyil, təması deməkdir. Yəni, harada ki, təmas olur onda. Kontakt dövrəsi müxtəlif maddələrlə, müxtəlif əşyalarla kontaktdan yaranan övrədir, növüdür. Və idiopatik, belə deyək, bir 60% hallarda idiopatik olur. Yəni, səbəbi tapılmır. Bu halda biz onu idiopatik övrə növünə aid edirik və sadəcə klinik əlamətlərə görə müalicəni davam edirik. Kəskin və xroniki olur. Kəskin hallarda 6 həftədən aşağı olarsa kəskin kimi dəyərləndiririk. Fərqi yoxdur müalicə ilə yanaşı və ya müalicə olunmadan 6 həftədən gecikərsə, 6 həftədən sonra da davam edərsə, o zaman biz xroniki övrə kimi dəyərləndiririk. Doktor, bu övrə hansı səbəblərdən yarana bilir? Allergik övrənin yaranma səbəbləri müxtəlifdir. Qeyd etdiyim kimi, qida mənşəli olur. Hər hansı bir molekulyar səviyyədə hər hansı bir qidaya xəstənin allergiyası ola bilər. Bundan xəbəri olmaya bilər, yəni bir neçə deməli, müddətdən sonra, yəni qidanın qəbulundan fərqli müddətdə yarana bilər. Məsələn, qidanı qəbul elədi, bəzi qidalar həmən özünü biruzə verir allergiyası, bəziləri isə 24 saat ərzində gecikmiş reaksiya olaraq özünü biruzə verir. Qidaların, yəni qıcıqlandırıcı qidaları sonra sayacağım əsas deməli, amma yəni qida allergiyası yarandı mı, bizim o qıcıqlandırıcı qidalar siyahımız önəmlidir. Onlardan da istifadə etmək olmaz. Deməli, başqa yaranma səbəblərinə gəldikdə, hər hansı bir ağacların polenlərinin tozlanması nəticəsində, otların tozlanması nəticəsində o tozcuqlar dəriyə də sirayət edir və dəriyə də təsirini göstərir. Dəri allergik reaksiyalar da yaradır. Çünki həmişə xəstələr belə bilirlər ki, tozlanma mövsümü, allergiya tozlanma vaxtı ancaq yuxarı tənəffüs yollarında allergiya yaranır. Amma elə deyil, dəridə də özünü göstərir, biruzə verir. Bundan başqa ev toz allergiyasında dəri səpkiləri olur, övrə kimi əlamətlər ortaya çıxa bilər. Dərman preparatlarımız ən belə deyə, ağır allergiya növlərindən biridir. Müxtəlif dərmanlara müxtəlif cür reaksiyalar ola bilər və ən çox da yaranan reaksiyalardan biri də övrədir. Deməli, mən qısa bir siyahı deyəcəm, antibiotiklər, ağrı kəsici, temperatur salıcılar, non-steroid preparatlardır ki, bunlar deməli, övrənin ən çox övrə bu belə deyək, dərman preparatlarının istifadəsindən sonra yaranır. Başqa səbəblər hər hansı bir toksik maddələrlə təmas. Bu məsləklə bağlı ola bilər iş yerində, müxtəlif fabriklərdə, zavodlarda işləyən
məsələn, xəstələrimiz var ki, onlar çox belə deyək, kontaktla yaranan övrələrdən əziyyət çəkirlər. Yuyucu vasitələr çox önəmlidir. Onların da toksik təsiri olur, alerjik təsiri olur. Deməli, yuyucu vasitələri ən çox məsləhət görərdim ki, qarışdırmasınlar. Çünki bizdə xanımlarımız təmizliyə, belə deyək, təmizliyə riayət edəndə birdən aşırı belə tepkilər verirlər, aşırı formada qarışdırırlar. Hə, bu şeyləri etməsinlər. Qarışdırandan sonra onların alerjik təsiri daha da yüksəlir. Həm solunum nəfəs vasitəsi ilə daha deməli təsir göstərir, həm də kontakt vasitəsi ilə və yaradır, övrə yarada bilər. Deməli, günəş şalarının təsirindən yarana bilər övrə. Günəşlənmək istəyən xəstələrimiz var ki, onlar hər il bu müddətdə, bu dövrdə müalicə almaq məcburiyyətindədirlər. Çünki günəş şalarının təsirindən deməli, bədəndə səpkilər yaranır, qaşıntılı, qabarıq, heç bir halda keçməyən səpkilər yaranır. Deməli, allergik övrənin yaranma səbəblərindən biri də bakterial və viral infeksiyalardır. Bu, məsələn, xəstələr müraciət etdikdə, səpki ilə, qaşıntı ilə müraciət etdikdə, mən onlara sual verirəm. Bir neçə gün öncədən xəstələnməmsiniz, sizə hər hansı bir xəstəlik keçirtməmsiniz. Ya bakterial, ya viral infeksiyonlar olur. Bunlardan sonra orqanizmdə immun sistemdə bir dəyişiklik baş verir və orqanizm müxtəlif deməli, maddələrə müxtəlif üçün təsirlər göstərir, yəni allergik reaksiyalar yaranır. Qidaya da yarana bilər, dərmana da yarana bilər. Yəni, viral və bakterial infeksiyanın bədəndə olması övrənin yaranmasını tetikləyir, yəni övrənin yaranmasına bir yol açır. Bu nüansı da qeyd etmək istəyirdim. Çünki, məsələn, son vaxtlar qızılca çox yayılıb. Hər hansı bir qripdən sonra səbirlər və xəstələr təlaş form içində mən qızılca oldum deyə düşünürlər. Amma yox, məsələn, qripdən sonra övrə yarana bilər. Ən çox da sidik cinsiyyət sisteminin xəstəliklərində, infeksiyon xəstəliklərində övrələrə çox rast gəlinir. Yəni, bu halı qeyd eləmək istəyirəm ki, xəstələr xəstələnəndən sonra həmən səpəndə ağıllarına hər hansı bir viral dəri infeksiyası gəlməsin, qızılca çiçəyi və ya başqa məxmərək kimi şeylər gəlməsin. Yəni, bakteriyanın virusun özü də orqanizmda övrənin yaranmasına səbəb ola bilər. Doktor, diaqnostikasında hansı müayinə metodlarından istifadə edirsiniz? Övrənin diaqnostikasında bir qan testlərimiz var, iki prik testlərimiz var. Və qandan spesifik deməli, allergen testlərimiz vardır ki, bunlardan istifadə olunur. Ən çox xəstələr, belə deyək də, peç testlərimiz də var, deməli, o toksik maddələrlə təmasda istifadə elədiyimiz müayinə metodu da. Ən çox xəstələr hansı qidaya qarşı olduğunu bilmək istəyirlər. Çünki qidadan şübhələnirlər. Deməli, övrənin ən yayğın belə forması qida allergik övrəsidir. Buna görə də, bəli, diaqnostikamızda istifadə olunan metodlarımız hər xəstəyə uyğun seçilir. Dərisində aşırı səpkisi, aşırı belə deyək, əlamətləri olan xəstələrə təbii ki, biz şey etmirik. Yəni, bu xəstənin prik testi qoya bilmərik. Prik testlər bildiyimiz kimi allergenlərin bazı deməli, qolun bu hissəsində, bazı hissəsində damcı formasında qoyulub, onların deməli, spesifik olaraq hansı qidaya olan reaksiyasını göstərir. Bunu bəzi aşırı səpkili, aşırı qaşıntılı dərilərdə edə bilmirik, çünki informativ olmur. O zaman biz qandan yoxlayırıq. Qanda isə spesifik testlərimiz var. Azərbaycana Alexki təzə bir diaqnostika metodu gəlib ki, orada da 300-dən artıq test istifadə olunur. Bu da bizim çox əlimizdən tutdu diaqnostikasında. Bu şeylər var. Ona görə də, deməli, biz belə deyək də, diaqnostikasında hər xəstəyə uyğun bir metod seçirik. Bununla da diaqnoz qoymağa rahatlıqla nail oluruq. Doktor, övrədə müalicə və tövsiyələrinizi eşitmək istəyərdik. Xəstənin belə deyə, əlamətlərinə görə, xəstənin kəskin və ya xronik övrə ilə şikayətinə görə müxtəlif diaqnostika metodlarımızdan əldə etdiyimiz məlumatlara görə müalicə növləri seçilir. Bəzi xroniki xəstələr çox narahat olurlar ki, doktor, biz övrədən can qutara biləcəkmi? Müalicə müddətində yaxşı oluruq, müalicə bitdikdən sonra deməli, bizim şikayətlərimiz yenə də davam edir. Yeni metodlarımız var.
deməli, iqeyə aracılığı olan övrələrdə bioloji ajanlar var, omalizumab kimi. Onlar çox böyük effekt verirlər. Yəni, xroniki müalicəsində bir tək nüansı demək istəyirəm ki, xroniki övrə xəstələri belə deyə, müraciət etsinlər, çox da belə deyə, bunlar dərd eləməsinlər. Çünki yeni müalicə metodları gəlir və Azərbaycana və bununla da çox yaxşı nəticələr alırıq. Qan yuma məsələsini qeyd eləmək istəyirəm. Qan yumaq kimi bir şey, yəni nəyi nəzərdə tutular, mən heç cürə başa düşə bilmirəm. Deməli, kəskin hallarda sistem şəklində əlaməti ortadan götürmək üçün bəzi steroidlərdən istifadə edirik. Amma bunlar, yəni bunlar qanımı yuduzdurdum deyirlər. İfadəsi ondan sonra da, hə, ondan sonra yenə də mən istədiyim nəticəni əldə etmədim. Yəni sistem qoşdurmaq qanımı yuduzdurmaq demək deyil. Qan yuduzdurmaq demək deyil. Yəni bunu bir belə deyək də bir qeyd eləmək istəyirəm. Ya onların dilində desək, qan yuduzdurmaq plazmaferezdə difuz və membran formada olur. Ən çox ağır övrələrdə kəskin formada olan dərman allergiyalarını istifadə edirik. Yəni çox ehtiyac olmadığı müddətdə plazmaferez metodundan istifadə etməməyə çalışırıq. Çünki yəni bu belə deyək, başqa qanda olan başqa elementləri də yuyulması deməli xəstələrin dilində desək, yuyulmasına gətirib çıxardır. Ona görə deməli bu nüansı qeyd eləmək istəyirəm ki, çox xəstələr həmişə gəlib oturanda ilk xahişi qanımı yuduzduraq olur. Deməli hər xəstə növünə, xəstənin əlamətlərinə görə diaqnostikada əldə etdiyimiz deməli məlumatlara görə müalicə seçilir. Deməli allergik övrədən şikayət edən xəstələrimə tövsiyəm olardı ki, onlar qidalarına fikir verməlidir. Allergik övrənin yaranma səbəbi nə olursa olsun, yəni yaranma səbəbindən asılı olmayaraq qıcıqlandırıcı qidalar siyahımız var ki, o qıcıqlandırıcı qidalardan istifadə etmək olmaz. Bura nə aiddir? Çiy halda soğan, sarımsaq, sirkə, keçup, mayonez, yeməyə qatmaq olmaz bunlar. Acılı istiot, pul biber kimi deməli qidalar, qıcıqlandırıcı qidalardır. Allergen gücü yüksək olan qidalardır. Çərəzlər, meyvə quruları, yəni əksər meyvə quruları bura aiddir. Alınma və çəkilmə şirələr, energetik içkilər, qazlı içkilər, kremli şansili tortlar, vaflilər, bu cür alça, çiyələk qeyd eləmək istəyirəm özəlliklə. Sitrus bitkiləri, sitrus meyvələri, darçınlı və zəncəfirli çaylar, eləcə də bəzi ot qarışımlı olan çaylardan istifadə etməsinlər. Buradan belə bir sual doğur, doktor, bəs nə yeyək? Yəni, bu yemək rasionunun hamısını saymadım. Ev yeməkləri nə qədər istəyirsiniz, hansı miqdarda istəyirsiniz, yiyə bilərsiniz, onun övrə ilə bir əlaqəsi yoxdur, yəni təsiri yoxdur. Hansı yağlılıqda istəyirlər, yiyə bilərlər. Yəni. Amma bu siyahidə olmayan hər bir şey yemək olar. Bir halda spesifik diaqnostika metodu ilə hər hansı bir qidaya allergik, yəni qidanın diaqnozu qoyulmayana qədər ki, bu qidaya allergiya var. Məsələn, özəl olaraq, əgər yumurtaya allergiya varsa, yumurtanı yemək olmaz. Biz o siyahıya onu, belə deyək, qatmırıq qıcıqlandırıcı qidalar siyahısına. Çünki bunun diaqnozunu qoymayana qədər qata bilməliyik və ya hər hansı bir lobiyaya. Məsələn, deyir ki, doktor, mən göyərti yiyə bilərəm. Əgər biz diaqnoz qoymamışıqsa, göyərtəyə qarşı allergiya var, bəli, onu yiyə bilər. Amma yəni saydığım qıcıqlandırıcı qidaların yeyilməməsi məsləhətdir. Hansı səbəbdən olur olsun yaranırsa. Məsələn, müxtəlif səbəblərdən. Yəni, dərman allergiyası yaranıb, övrə var. Amma bu qidalar yeyilməyəcək. Məsələn, deyir ki, doktor, nə əlaqəsi var axı, məndə dərmandan yaranıb, mən niyə bu qidaları yeyim? Çünki xəstəliyin sağalma periodunu uzadır bu qidalar, icazə vermir sağalmağa və daha da artırır, qıcıqlanmanı daha da artırır və övrənin daha da geniş yayılmasına gətirib çıxardır. Ona görə qidamıza fikir verməyi məsləhət görürəm. Çox təşəkkür edirəm, doktor. Bugün vacib olan mövzulardan danışdıq. Sizə isə səhhətimizi ARB kanalında izləməyi unutmayın deyirəm. Görüşənədək.
İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikistoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49.